Tənliyi xəldin. Tənliyimizi qeyd edək. Yəni 13 - 2x bölünsün 7 = 1 - x - 3 bölünsün 2. Əlbəttə ki, məcullar bir tərəfə keçirə bilərik və yaxud da tənliyin kəsr şəklində olduğunu görürük ki, 7 və 2-ni ortaq məxrəci gətirmək üçün hər tərəfi 14-ə vuraraq biz bunu daha sadələşdirə bilərik. Baxaq, yəni belə də yaza bilərik. 13 - 2x 7 çıxılsın. Burada mənfi olduğu üçün keçir sağ, sol tərəfə olur müsbət. x çıxılsın 3 bölünsün 2 bərabərdir 1. Ortak məxrəci gətirək. Birinci kəsri 2-yə, ikinci kəsri 7-yə vuraq. Deməli 14-dən 26 - 4x + gəlsin 7x - 21 = 1. 26 ilə 21-i oxşar hədlərdir. 26-dan 21 çıxıldıq 5 qalar. 4x mənfidir, 7x müsbətdir. Bunları da islah etsək olacaq müsbət 3x = 14-ü də 1-ə vuraq 14. Yəni 3x = 14-dən 5 çıxırıq, 9 qalır. x də bərabərdir 3 alınır. Demə yəni, doğru cavabımız 3.